وَلْتَكُنْ مِنْكُمْ أُمَّةٌ يَدْعُونَ إِلَى الْخَيْرِ وَيَأْمُرُونَ بِالْمَعْرُوفِ وَيَنْهَوْنَ عَنِ الْمُنْكَرِ وَأُولَئِكَ هُمُ الْمُفْلِحُونَ. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Deməli sual verildi ki, kibir, həsəd, ucub və bu kimi qəlb xəstəliklərindən necə xilas olmaq olar? Əlbəttə ki, bunlar yəni kibir təkəbbürlükdəndir. Yəni insanın təkəbbürlü olmasındandır. Peyğəmbər sallallahu aleyhi ve sellem səhədisdə buyurur ki, qəlbində zərrə qədər təkəbbürlük olan kimsə cənnətə daxil olmaz. Qəlbində zərrə qədər təkəbbürlük, kibir olan kimsə cənnətə daxil olmaz. Və kibir özü, qəlbdə təkəbbürlük olmaq, yəni böyük günahlardan sayılır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem təkəbbürlük barəsində, qəlbdə olan kibir barəsində buyurur ki, batarul haqqi və ğamdun nəs. Yəni təkəbbürlük, qəlbdə olan kibir insanın haqqı rədd etməsi, haqqı qəbul etməməsi və insanlara yuxarıdan aşağı baxması, insanlara xor baxmasıdır. Aydındır? Və əlbəttə bunu müalicə etmək, bunu xilas olmağın yolu insanın təvazükar olmasıdır. İnsanın təvazükar olmasıdır. Təvazükarlıq, yəni bunu müalicə edir, bunu islah edir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem İmam Əhmədin rəvayət etdiyi hədisdə buyurur ki, Mən təvada alillahi rafa'ahullah. Kim Allah üçün təvazükarlıq edərsə, Allah onu qaldırar. Və bunu deyir və Peyğəmbər sallallahu aleyhi ve sellem əlini belə yuxarı qaldırır. Aşağıdan yuxarı qaldırır. Və deyir ki, kim Allah üçün təvəzzükarlıq edərsə, təvəzzükar olarsa, Allah onu ucaldar, Allah onu qaldırar. Bəli. Və həmçinin həsəd özü də, yəni, böyük günahlardan sayılır. Həsəd odur ki, insan gördüyü nimətin hər hansısa bir kimsədə nimət görür və o nimətin aradan qalxmasını arzu edir. O nimətin ondan alınmasını arzu edir. O nimətin həmin gördüyü kimsənin əlindən çıxmasını arzu edir. Və əlbəttə, yəni həsəd böyük günahlardan sayılır və şeytani günahlardan sayılır. Və həmçinin yəni həsəd Adəm əleyhissəlamın övladları arasında baş verən günahlardan sayılır ki, hansı ki onun səbəbi ilə birisi digərini öldürdü. Yəni, baxın, necə böyük günahlara gətirir insanı həsəd. Və Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, həsəd alovun odu yediyi kimi insanın savablarını və xeyir əməllərini yeyir. Alovun odu yediyi kimi, necə ki alov odu yeyib bitirir, o cürdə həsəd insanın əməllərini, salih əməllərini, yaxşı əməllərini yeyib bitirir. Və insanın rububiyyətdə, ruzi verənin Allah olmasında və ya yəni Allah Təalanın insanlara ruzi bəxş etməsində imanının zəifliyindəndir həsəd etmək. Və insan əlbəttə ki, qardaşında, müsəlmanda başqa birində bir nemət gördüyü zaman Allahdan bərəkət diləməlidir. Məşə Allah deməlidir. Allahdan diləməlidir ki, bu nemət onun üzərində davamlı olsun və bilməlidir ki, bu Allah Təalanın ona yazdığıdır. Allah Təalanın ona böldüyü ruzidir. Ona həsəd aparmalı deyil. Və bu cür insan öz nəfsini müalicə eləməlidir. Və daim bunu nəzarətdə saxlamaq lazım. Və həmçinin də ki, ucub, yəni bu da yəni qəlbin xəstəliklərindən və böyük günahlardan sayılır. Və
ucub insanın etdiyi əməldən özündən razı qalmasıdır. Və yaxud da ki, belə desək ki, etdiyi əməli özündən görməsi, başqasından yox və yaxud da ki, belə deyək ki, Allahdan yox, etdiyi əməli özündən görür. Hə, mən qazandım, mən işlədim, mən oxudum, mən öyrəndim. Yəni, elmi, öyrəndiyi elmi deyir ki, mən öyrənmişəm, mən vaxtımı sərf elədim, mən yoruldum, demir Allah mənə verdi. Və yaxud da ki, yəni insan öz nəfsində bunu hiss edir, dildə tələffüz eləməsə belə, dilinə bunu gətirməsə belə, öz nəfsində bu cürdür. Etdiyi əməli özündən görür. Etdiyi əməli özündən görür. Allaha nisbət eləmir, Allaha bağlamır və yaxud da ki, ruzisini demir ki, məni ruziləndirən, yəni düşünmür ki, məni ruziləndirən Allahdır, mənə ruzini verən Allahdır, mənə Allah ruzini bölüb. Bu cür düşünmür. Düşünür ki, mən əziyyət çəkdim, mən işlədim, mən qazandım. Aydındır. Və əlbəttə ki, bu da yenə insan yəni qəlbini daima nəzarətdə saxlamaqla və bu cür qəlbdə olan çirkin düşüncələri, fikirləri dəf etməklə xilas olmaq olar. Və Allahdan da həmçinin yardım diləmək lazım, dua etmək lazım ki, Allah asanlaşdırsın və bu qəlbi bu xəstəliklərdən xilas eləsin.